kimya 2-ci hissə test toplusu 2023-dən alkanlar bölməsindən test izahımıza davam edirik. İzahə keçməmişdən öncə miq və sertifikasiya qrupları haqqında. Həmçinin abituriyent hazırlığı onlayn qruplar haqqında məlumat almaq üçün 050 584 28 14 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Keçək test izahımıza. 196-cı suala qədər izahlar verilmişdi. 196-cı sualdan izahımıza başlayırıq. 1-ci reaksiyada metanın 1500 dərəcə parçalanmasından C2H2 və H yaranır. Metanın 2-ci reaksiyada karbondioksidlə konversiyasından CO və H yaranır. Metanın xlorla reaksiyasında burada götürən xlorun molundan aslı olaraq CH 3 xlor və ya C xlor 4 alınla bilər, yəni onlar arasındakı birləşmələr də alınır. Fərzi indi bu 1 moldur. CH3 xlor və H xlor alınar. E, sonuncu reaksiyada da yenə CO+ H çıxır. Məndən bəsdit və mürəkkəb maddələrin sayını istəyir. Birinci reaksiyada 2 bəsdit maddə alınar deyir, amma görürəm bir mürəkkəb, bir bəsdit var. Bu səhvdir. Bir səhvdir. <laughs> İkinci reaksiyada bir bəsdit, bir mürəkkəb deyir. CO mürəkkəbdir, H2 bəsditdir. Bu doğrudur. 3-cüdə iki mürəkkəb deyir. Bəli, görürük ki, CH3Cl-NaHCl istəməkəbdir və 4-cüdə də iki mürəkkəbdir, amma ki, CO və H2 biri basit bir mürəkkəbdir. Doğru cavab 2 və 3 olacaq. Ən tip sualdır. 1000 dərəcədə C+H2, CO+H2, C2H4+H2, CH3NO2 C2 C2 nitro metan və su alınır. Birincidə 2 bəsit deyir. Bəli, doğrudur. İkincidə 2 iki mürəkkəb deyir. Xeyr, səhvdir. H2 var, bəsitdir. 2 bəsit deyir. 3-cü reaksiyada. Xeyr, yanlışdır. 4-cü də 2 mürəkkəb, doğrudur. 1 və 4 olacaq. 198. Alkan verib A, də e, dursa, maddə olaraq alkan verir. Molekula sigma rabitələri sayı A, molekula hidrogen atomları sayı A minus endi. Ərzaniyyət ki, tərkibində n sayda karbon olan CnH2n+2 tərkibli bir alkanımız var. Molekulda siqma rabitələrinin sayı alkanlar açıq zəncirlidir. Siqma ümumi 3n+1-dir. Yəni indekslərin cəmindən 1 çıxaraq tapırdıq. İndekslər cəmi 3n+2-dir. 1 çıxsaq 3n+1. Bu a-ya bərabərdir. Hidrogen atomları da görürük ki, 2n+2 bərabərdir a-nın 4-dür. Və a-nın yerinə gətirib 3n+1 qoysaq 3n + 2 = 3n + 1 - 4. n də bərabər olacaq hmm, 5-ə. Deməli bu CB şaş 12 tərkibli alkandır, yəni pentandır. Molekulun 17 atom var. 5 + 12 = 17 atom eləyəcək. İzomeri yoxdur. Xeyr, alkanlarda ucay, artıq 4-cü nömrədən artıq izomerlik var. Karbon-karbon sigma rabitəsi 4-dür. Alkanlarda, o cümlədən açıq zəncirli karbohidrogenlərdə karbon-karbon simyası karbon sayından 1 vahid azdır. 5 karbon arasında 4 sigma olacaq, o doğrudur. Yəni 5 dənə karbon qoysaq 1 2 3 4 sigma olur karbon-karbon. Nisbi molekulyar kütləsi 8-dir. Bu yəqin ki səhv olacaq. Çünki C5H12-də elə 5 * 12 + 12 yazsaq 5 * 12 60 edir. Bu 72 edir. Bu səhvdir. Molekulun 10 hidrogen atomu var, bəli. C5H12, 12 hidrogen atomu var. 1, 3, 5 doğru cavablar oldu. 199. 2x xlorun natriumla. Yəni bunlar virus reaksiyasıdır. N heksan alınır. N heksan 1 2 3 4 5 6. Və x xlorda biz bildirdik ki, x radikalı özü qədər kopyalanır. Yəni bunu istərsiniz lap bax belə yazsaq Burda x xlorun natriumla reaksiya x x alınacaq. Və əgər bu n heksandısa, yəni 6 karbonu varsa, deməli bir dənə x-da 3 karbon var. 1 2 3 1x-dır. Y xlorlarda y y alınmalıdır. Əgər bu m qutandısa, yəni 4 karbon varsa, tək y-də 2 karbon olacaq, həm də düz zəncirli. X xlorla y xlorun reaksiyasına x y deyilsə, x dedik 3 karbon düz zəncirdə, y dedi 2 karbon və bu deməli olacaq nə? C5H12 və həm də ki, düz zəncirdə, şaxəsiz zəncir. N-pentan. N-pentandır, doğrudur. Mayədir, bəli. alkanlar artıq 5-ci nümayəndədən elə pentandan başlanaraq mayə idi. Molekula 16 hibrid ortalı var. Alkanlarda hibrid 4a sahə necə? Düstura özünüzə çalışın, öyrətmi. Yəni düstur burada əzbərlədin, 2 sinifdə əzbərlədin, digərlərini artıq çətini çəkəssən. Alkanlarda bütün karbon atomları sp3-dür. Hər sp3 karbonunda 4 hibrid orbital var. Mən görürəm mənim formulumda 5 karbon var. 5 * 4 = 20 hibrid orbital olacaq. 16 hibrid orbital səft, səftdir. Qaz səftdir. Molekulda 14 CH sigma rabitə var. Alkanlarda CH sigma rabitə sayı H sayı Və bunda da C6H12 formulda 12 hidrogen atomu var. 12 CH sigması olacaq. Molekulda cəmi 16 sigma var. Alkanlar açıq zəncirli idi, açıq zəncirlərdə sigma ümumi indekslər cəmi indeks cəmi - 1 idi. 5 12 17 1 çıxsa 16 sigma verəcək və burada 1 2b 1 2 6-cı cavablar doğru olacaq. 200-cü sualda Deməli, burada nədir? Görürük ki, iki müxtəlif monohaloqenli törəməyə, iki müxtəlif monohaloqenli törəməyə natriumla təsir edir. Burada iki kopya bircəm alınırdı. Yəni bir dəfə bu radikalının, yəni propilin kopyası, bir dəfə izopropilin kopyası, güzcəksi və bir dəfə propil və izopropilin birləşməsi alınardı. İndi x, y, z'i müeyyen edelim. Demeli bunların içerisinde var en heksan var. 1, 2, 3, 4, 2, 3 dimetil butan ve 1, 2, 3, 4, 5, 2 metil pentan Demeli en heksan var en pentan yok idi. 2 üstü metil butan var. 2 metil pentan var. 1, 4, 5. 201. Sen haşken plus 2 ümumi formuna malik kalsın. 2 tam 124 litre kütlesi. 5, 10, 8 gram olarsa en mümin edin. 2 tam 124 litre sırtamonda 1 moldu. 0.1 mol əgər bu maddənin 5.8 qramdsa, molaltla 1 mol yazırdıq. qramaltla MR yazırdıq. CH2+2 formulda 14n+2 olacaq. 14n+2 = 58, n = 4. Cavab 4 olacaq. 202. Karbon kütlə faizi 80% olan alkanın 0.2 molunun kütləsi neçə qramdır? Əncə bunun Molyar kütləsini tapaq, sonra onun 0.2 molunun nə qədər olduğunu tapaq. 202. Kütlə faizi soruşulan böl ümumdə. Yəni CnH2n+2 tərkibli bir alkanda karbon kütlə faizi karbonun kütləsi 12n ümumi kütləyə 14n+2 vurub 14n+2-yə nisbəti vur 100 bərabərdir 80%. Bunu eləyə bilərsiz n taparsınız burada. Bir də belə bir yol var. CnH2n+2 yazdınız. Əgər burada karbonun kütlə 80 faizi 80%dirsə, deməli hidrogenin kütlə 20 faizi 20%dir. Kütlə faizi olduğu üçün aşağılarına kütlələrini yaza bilərəm. Karbon 12-n, hidrogen də ayrı 1-dir. İndeksinə vursaq 2n+2 eləyəcək. Və bu tənasübü istəsək 4 1 4-dən 12 getsə 3, burada 1. 3n bərabərdir 2n+2. n də bərabərdir 2. Yəni alkanım C2H6-dır. Bunun molyar kütləsi 30-dur. Yəni 1 molu 30 qramdır. Bəs 0.2 mol neçə qramdır? X qram. X-la bərabərdir 6 qram. Cavab 6 eləyəcək. 203-cü səhifəyə baxıram. Maddə CnHm+2-nin kütləsi 12 qram, yanma istiliyi 372, tam yanma zamanı enerjisi 200 e, 148.8 Bu reaksiya məsulunu yazmağa ehtiyac yoxdur. Sadəcə CnHn+2. Bunun 1 molu yananda yama isliyə qədər isliy verəcək. Yəni +372 kJ olacaq. Baxın, heç bir məhsul filan yazmadan onun üstünə tənasüb quracam. 12 qramın yananda, məne deyir, 148.8 kJ ol ısı ayrılır. Qramın altında MR 14n+2-də də, də 372 kilojul istili ayrılacaq. Çarpazdan çıxartsaq 372 vurulsun 12 bölünsün 148.8 n2 olacaq. Və molekulda CH sigma ratəsi CH sigma ratəsinin sayı bərabərdir H sayı. CH6-da da 6 hidrogen var, deməli CH sigma 6 olacaq. 204 Alkan molekulunda olan karbon atomlarının sayı qoşulmuş konyuqən yanal alka dienlərinin ikinci nümayəndəsinin molekul no karbon atomu sayına 2 dəfə çoxdur. Alkan molekuluna hidrogen atomu sayına sabadır. Konyuq olmuş halka deyəndə 2 qoq trabitələri 1 ədəd tək qoq trabitə ilə ayrılmış alka dienlər. Və bunların ilk nümayəndəsində 4 karbon var, ikinci nümayəndəsində 5 karbon olacaq. Deməli Burda söhvət gedən alkadienin 5 karbonu var və eyni sayda karbon saxlayan ha, abi saniyə, a, ikinci mənim molekulda karbon atomu məsələn 2 dəfə çoxdur. Yəni alkandakı karbon atom sayı bu konibolmuş alkadienin karbon sayından, yəni 5-dən 2 dəfə çoxdur. Onda alkanda C10H22 olacaq alkanın. Alkan molekulunda hidrogen atomu sayı 22, dediyimiz kimi 22 olacaq. 205 Məttə alkandır, birlikkilü 4n karbon atomu verir. MR-i soruşur. Yəni ümumi olaraq bu alkanın neçə karbonu var? 10 karbonu var. C10H22. MR-i soruşur. Alkanların MR-i 14n + 2-dir rahat üsul. N-in yerinə 10 qoyuruq, 142 olacaq. Sonra 206. 206, baxın, 206. Aha, baxın, 206-nı 202-də elədim mən. Yəni N-i tapdım orda. N-i 2 gəlib tapdım mən. Bax ora qədər. 206 o hissəsi oradır. Orada var. 207 2 tam 120 dl metanın xlorlaşmasından 12 tam 132 qram tetraxlor metan alınmışdır. Məhsul çıxımını hesablayın. Deməli metan tetraxlor metana çevirmək üçün Cl4 və HCl alınır. Buradan 4-ə görə bura 4 atdıq. 8 hidrogen xlora görə bura 4 atdıq. Reaksiya belə. İndi 0.1 mol metandan 12.32 qram tetraxlormetan almışdı. Bu tip məsələlərdə biz nə edirik? Əvvəlcə özümüz nəzəri olaraq hesablayırıq ki, 0.1 mol metandan neçə qram tetraxlormetan alınar? Əslində neçə qram alınar? Çünki bunun 12.32 verdiyi praktiktir. Biz nəzəri olaraq nə qədər alınar, hesabi olaraq nə qədər alınar, onu tapmalıyıq. 1 moldan 154. X bərabərdir 15.4 qram alınmalıdır. Yəni əslində əgər reaksiya tam faizlə baş versə, tam çıxımla baş versə, 1 moldan 15.4 qram alınmalıdır. Amma nə qədər alınıb? 12.32 qram yazırıq. 12.32 qram alınıb X faiz çıxımıdır bu. 15.4 qram alınsaydı bu 100% çıxım olar x da bərabərdir 12.32 bölünsün 10. 5.4 80% çıxdı. 208-ə baxırıq. 15.4 qram tetraxlormetan almaq üçün neçə qram xlorun metan reaksiya daxil olduğunu hesablayın. Reaksiya praktisimi 80%. Bu uh, xloru istəyir bu dəfə. CH4 + 4 xlor 2 CCl4 + 4, 4, -4 H xlor yazdım mı? bu neçədir 208. İndi. Burda ilkin ilkin tərəfi istirir. Həmişə çıxım məsələlərində ilkin maddəni istəyəndə 100%-ə gəlməlisiniz. İstəyirsiniz bunu məsələnin axırında gəlin istəyirsiz sonrasında. Əvvəlcə bu burada sonrasında gələcək. Məsələn son nomdur. 15.4 qram tetraklormetanın üstünə yazıram. Neçə qram xlor lazımdır? X qram. 154-ə 4 vur 71 qram lazımdır. X-ı tapıram. 4 vur 7.1 28.4 qram xlor lazımdır. Amma nə zaman bu qədər lazımdır? 80% çıxımında lazımdır. Amma mən 100%-i tapmalıyam. 28.4 qram xlor lazım olar 80% çıxımında, 100%-də isə x. Görürsüz? 100%-ə gətirirəm. Niyə ilkin maddədən sor. İlki soruşur? İlkin maddədən soruşanda 100% gəlməlisiz. E Cavab eləyəcək 35,5 qram xlor. 209. E, alkan karbohidrogenimi alkandır, yəni CnH2n+2-dir. Molekulunda neytron sayı 12-dir, hidrogen atom sayı n-dir. Biz bildik ki, baxın, görürsüz burada Verilib karbon 126. 12 onun 12 kütlə ədədidir. 6 neytron, e, proton sayıdır. Kütlə ədədindən 6-nı çıxanda protonu çıxanda neytron 6 qalır. Hidrogen kütlə ədədi 1-dir. Proton da 1-dir. Yəni o sıfır neytronludur. Yəni formulda hidrogen mənə neytron verməyəcək. Hidrogeni hesaba qatmıram neytron hesabında. Hər karbonda 6 neytron varsa, n sayda karbonda 6n neytron var və bunu bərabərlərirəm 12-yə. N də bərabərlə 2. CH6 Hidrogen sayını istəyir, 6-dır. Ha, bəli, alkanda bu dəfə nəyi istəyir məndən? Proton sayını verib. Hər karbonda 6, hər hidrogendə 1 proton var. Onda 6 n sayda karbonda 6n, 2n + 2 sayda hidrogendə 2n + 2 proton var. Bunu da bərabərlərirəm 18-ə. indi bərabər o 2, hidrogen atomsa yenə yəni C2H6 olacaq. E Bunu 211 elədik. Bunu da elədik. Yəni karbon sayı tapıb sonra yuxarıda hidrogenlər tapdıq da. CH sigma sayı H sayına bərabərdir. H-i də bayaqlar 6 tapmışdıq. CH sigma yenə də 6 olacaq. Bəli. 215-ə baxaq. Alkan deyir, C-C sigma əlaqələnmə sayı 2. Molekulun protonların cəmini istəyir. Bəli. Ə Biz nə demişdik? Alkanlarda, alkanlarda, ümmetli açıq zəncirlərdə sigma CC bərabərdir karbon sayı - 1. İndi sigma CC-ni 2 ver. Karbon sayı - 1 eləsək, karbon sayı olacaq 3. Deməli bu C3 aşağıdır. C4 8. Protonların cəmini istəyir. Hər karbonda 6 proton var. 3 karbon 3 x 6. Hər hidrogendə 1 proton var. 8 x 1 8. 3 6 18 o da 8 26 olacaq cavab. Eyni tip sualdır. Karbon-karbon siqması 3düsə, karbon sayı 4dür. C4H12 6 vur 4 24 e, C4H12 nə idi? C4H10 6 4-ün 24 o da 10 34 olacaq. 217. 1 molunun tam yamasını əmələ gəlsin kütləsi 72 qram. Su bilirik ki, H2O 18dir. Əgər iralkanın 1 molunun yalmasından 72 qram, yəni 72 bölünsün 18. 4 mol H2O əmələ gəlibsə 1 mol alkandan. Deməli bu alkanın içində 4 vur 2 8 hidrogen var. 8 hidrogenli alkan C3H8-dir. Nisbi molekulyar kütləsi də 3 vur 12 + 8 vur 1. Bunu da eləyəcək 44. Oksigeni niyə vermişdi? Hə, Oksigen suya görə verib yəqin. 44 olacaq. heçməsə izah eləmişəm. Elə burada qalıb. Deməli, 218-ci suala baxırıq. 5 litr etanın tam yanmasına oksigenlə zənginləşdirilmiş 35 litr hava sərf olunmuşsa, bu havada oksigenin həcm payını müəyyən edir. Deməli, baxın, burada izah eləyəndə də demişəm ki, ilk iş oksigeni tapmaqdır. Yəni havanı verir, oksigenin həcm payını soruşur. Oksigenin həcm payını verir, havanı soruşur. Bu tip məsələlərdə ilki oksigeni tapmaqdır. Mən də nə etmişəm? Burda görürsüz metanın yanma reaksiyasını yazıb əmsallaşdırmışıq. 5 litr etanı yandırmaq üçün neçə litr oksigen lazımdır? X litr. 2 litr etana 7 litr. Yəni əmsalları götürmüşük. Niyə əmsalları götürmüşük? Çünki hər ikisi qaz halındadır və litr verir, litr soruşur. Yəni qazların, reaksiya daxil olan qazların həcmlər nisbəti onların əmsalları nisbəti kimidir deyə bilərsiniz. Buradan da x tapırıq 17.5 litr oksigen lazımdır. Və bu 17.5 litr oksigen 35 litr havanın içindədir. Havadakı oksigen həcm payı olacaq 17.5 bölünsün 35 vurulsun 100. Bu da 50% eləyir. 28-ci suala baxırıq. Daha doğrusu 219. 20 litr metanın baxın eyni sualdır. Metan oksigenlə yanır. Heç bir danışıq eləmədən yazacam. Artıq bir əziyyət özünüzlə işləməyə çalışın. 20 litrə x litr 1ə 2x = 40 litr oksigen. 40 litr oksigen 160 litr havada varsa, bunun faizini tapsaq 25% faiz eləyəcək. 25 eləyir deməli. 220 Fərzə sual. Eyni mol miqdarda götürülmüş metan, propan və butan. Qarışığın yandırdıqda 64 litr CO2 alınır. Bu qarışığın ümmi həcmini litrlə hesablayın. Deməli, bunların hərəsini 1 mol götürsək, 1 mol, 1 mol, 1 mol. Ümilikdə 8 mol qaz qarışığı alınır. Yəni 8 * 22.4 litr. Və bu qaz qarışığı hərəsini 1 mol götürdüyümüz üçün 3 * 22.4 olacaq. Bəs 64 litr CO2 alınıbsa, Qaz qaçan ədəsi litr olub x litr. Gentlər 64-nə 88, 83x = 24 litr qaz qarışığı. İlcin qarışıq olub 24 litr. 221. 2,2 dimetilüsetil ekzamalekonabikarbonat olmasa, ümumi karbonat olmasa, neçə faizini təşkil edir? Bunu yazmaq lazımdır. Deməli, ancaq heksan yazırdıq, 6 karbon çəkdik. 2,2-dimetil, 2,2-dimetil, 3-etil yazdıq. Birli karbon atomları, 1, 1, 1, 1, 1, 1, 2, 3, 4, 5 karbon birlidir. Ümmi karbon atomları, deməli, 6 dənə burada var, 2 dənə burada var, 2 dənə də var. 10 dənədir. Ümmi siz saya bilərsiz burada. 4 150 faiz. 222-də ikili karbon atomları soruşulur. İkili karbon bu və budur. 2 İki karbon ikilidir, 10 kar Yo, 3 karbon ikilidir. 3 karbon ikilidirsə, ondan da 3 karbon ikilidirsə, bu 30% eləyici. 223. 1 mol alkanın tam yanması reaksiyasının qrafikası, 1 mol molekula atomlar saniyə sabı. Alkan CnH2n+2-dir oksigen vermədi və oksigen istəmədi. Çox sinyasmağa ehtiyacı yoxdur. Burda da nə oksigen verib, nə də istəyir. N mol CO2, N+1 mol su alınır. Yəni normalda 1 mol alkandan N mol CO2. CO2 əmri 44-dür. N molu 44N olacaq. H2O əmri 18-dir. N+1 molu 18N+18 olacaq. Yəni bu qrafikdən siz görürsüz ki, karbon qazı sudan 60 qram çox alınır. Yəni Yəni burda e, bunu fərqləndə eləmək olar. Sistem tənliyi də qurulmaması olar. Birinin üzərinə 60 gəlməklə, susun üzərinə 60 gəlib bərabərləşdirməklə də eləmək olar. Yəni hamının rahat düşə biləcəyi bir yoldayım. 44n 1 moldan alınan susudur. Qrafikdə 10 + 60 verilib. 18n + 18 1 moldan alınan susudur və onu qrafikdə a verib. Yuxarıda a-nın yerinə 18n + 18 yazacağıq. 44n = 18n + 18 yazsaq 60-la 78 eləyəcək. Deməli 44-dən 18 çıxsaq 26-n bərabərdir 78. N də bərabərdir 78 bölünsün 26. 3 eləyəcək. Ancaq molekulun atomlarının ümumi sayı C3H8-də 11 atom eləyəcək. 2324 eynisidir, özünüz yazmağa çalışın. Burda sadəcə nəyə baxacam? E Buradan 112, yəni 60-ın yerinə 112 yazacaqsınız da, bu başqa heç bir şey deyil də, yəni e, 44-ün bərabərdir. Deyir, burada fərqni yazmağa çalışım. SNH-in. Burda deməli, normalda bunlar arasında fərq e, deməli 44-dən 18-in, 26-n 26n + 18-18dir daha doğrusu fərq çünki 44n-dən 18n + 18-i çıxsam bu işarə mənfi olacaq. Yəni 18-in qabağında işarə mənfi olacaq. Ona görə də mən bura on, mənfi 18 yazmalıyam. -18 və normalda isə bunlar arasında fərq isə 112dir. Və bu da elə 1 molaya görədir. Deməli 26n Orda olan fərqi, burada olan fərqə bərabər eləyirəm. 26n - 18 = 112. n də bərabər olacaq. 112 + 18 / 26. n də 5 olacaq. Yəni bu 1224-cü sualı belə fərqlə də eləyə bilərsiz. Bu yuxarıda yazdığım üsulla da eləyə bilərsiz. 225. alkan molekula proton sayı a, molekula neytron sayı a - 12, sigma rab təyin yəni, edilmiş əsasını istəyir onda müxtəlif cür yazmaq olar. E, amma ən yaxşısı nədir? Əgər e, burada deiterium, trityum izotopları yoxsa hidrogenin sadəcə protondusa şərtdə. Onda yadda saxlayın, proton neytron fərqi H sayını verir. Proton neytron fərqi burada görək neçədir? 12-dir. Deməli mənim alkanımda 12 hidrogen var. 12 hidrogenə olan C5H12-dir. Yəni formulu tapdıq. Sigma rabitələrin ümmi sayı da indekslər cəmindən 1 çıxaraq tapırdıq. 16 sigma olacaq. Məsələn 22226 siz başqa necə edə bilərsiniz? Alkan CnHm+2-dir. Bunda molekulda neytr protonların sayı 6n+2n+2, 8n+2-dir. Bunu a-ya bərabər edirsiniz. Neytronların sayı təkcə karbondan gəlir. 6n-dir. Baqıb yuxarıda bunu demişəm a-minus 12-dir. Yuxarıdan a-nın yerinə gətirib aşağıı 8n+2 qoysaq, yəni 6n bərabərdir 8n+2-12-10 edəcəyəm. N də buradan 5 elyəcək. Yəni hissə 5, ha, 12. Kimyəvi rabitələrin əmələ gəlməsində iştirak edən orbitaların sayı. Kimyəvi rabitələrin əmələ gəlməsində iştirak edən orbitaları bir neçə cür tapmaq olar. Məsələn, sigma rabitələri də hamısı sigma nı sayıb 2-yə vurmaqla və yaxud hər karbon 4 orbitalı istifadə edir, hər hidrogen 1 orbitalı istifadə edir. Bu da oynayacaq 32 orbital rabitə yaradan orbital. istərin sayına baxaq. Yəqin ki, bunu mən qalan hissəsini gələndə fəizah eləyərəm. Çünki bu dəfə izah eləmək istəsəm, hardasa izah çıxacaq 45 dəqiqə filan. Ona görə növbəti video izahda qalan sualların ardını çəkərəm. Bu qədər. Sağ olun.